Hollandiyada bir türk daha azaldı deyən polislər türklərdən üzr istəyib. Kanal 13 müsavat.com'a istinadən bildirir ki, Hollandiyanın Rotterdam şəhərinin polis rəisi Fred Westerbeke açıqlama verərək, sosial şəbəkələrdə 16 yaşlı türk kökənli Humeyranın ölümü ilə əlaqədar bir türk daha azaldı deyən polislərin türklərdən və yeniyetmə qızın ailəsindən üzr istədiyini deyib. Regionmont telekanalında yayınlanan verilişə qonaq olan Westerbeke, sosial şəbəkələrdə ikinci çıxışlar edən polislərin layiqincə cəzalandırıldığını vurgulayıb. Humeyranın ailəsindən və Hollandiyada yaşayan bütün türk toplumundan səmimi qəlbdən üzr istəyirəm. Bilirəm ki, bu hadisə türk toplumuna çox pis təsir edib. Buna görə bir daha türk toplumundan üzr istəyirəm. Humeyranın ailəsi isə ikinci ifadələr səsləndirən polis məmurlarının vəzifələrindən kənarlaşdırılmasını tələb edib. Xatırladaq ki, Rotterdamda kollecilərin birində təhsil alan Humeyra 2018-ci il dekabrın 16-sında dərsdən evə qayıdarkən keçmiş sevgilisi tərəfindən öldürülüb. Humeyra təhdid edildiyi barədə dəfələrlə polisə şikayət etsə də, polis onun şikayətlərinə əhəmiyyət verməyib. Bir neçə gün öncə, martın 25-də bu hadisə ilə bağlı sosial şəbəkələrdə müzakirələr gedərkən, Rotterdam polisləri bir türk daha azaldı deyə ifadələr işlətmişdi. Polisin bu davranışı ictimaiyyətdə, xüsusən türk toplumu tərəfindən qəzəblə qarşılanmışdı.